Ekstrim dolu 5 gün. Bu müddət onların yaddaşından silinməyəcək. Gədən sonra gənclərin çoxsaylı müraciəti əsasında şərhli səfərbərlik elan olundu və bir neçə saatin içində 2000-dən yuxarı gənc növbəti düşərgədə iştirak üçün müraciət etdi. Belə qalda bir həftə müddətində 101 gənc əsl hərbi həyat yaşadı. Gənc vətənpərvərlər peşəkar zabit heyətindən hərbi nizam intizamı, silahla davranmaq qaydalarını öyrəndilər. Həmçinin Azərbaycan ordusunun yüksək hazırlıq səviyyəsi, güclü maddi texniki bazasının hərbçilərinin döyüş ruhunun şahidi oldular. Düşərgənin bağlanış mərasimində bildirildi ki, hərbiyyə layihəsinə gənclərin marağı böyükdür. Onu da deyim ki, burada qazanılan təkcə praktiki biliklər olmadı. Bu mühit, əskərlərimizlə çiyin-çiyinə dayanmaq bizə çox böyük ruh yüksəkliyi qazandırdı. Və onu da deyim ki, bu işğaldan azad olmuş torpaqlarımızı görmək, Lələtəpəni görmək bizi çox qürurlandırdı. Bağlanış mərasimində düşərgə iştirakçılarını təbrik edən rəsmilər bildirdilər ki, belə layihələrin gənclərin hərbi vətənpərvərlik ruhunda yetişdirilməsində böyük əhəmiyyəti var. Azərbaycan müharibə şəraitindədir və onun əli silah tutan hər bir vətəndaşı döyüşə hazırlıqlı olmalıdır. Bu baxımdan Müdafiə Nazirliyi, Asan Xidmət və Asan Könüllüləri Təşkilatı ön cəhbədə hərbi vətənpərvərlik düşərgəsi açıb. Hələ vaxtı ilə ulu öndərimiz Heydər Əliyev deyirdi ki, ordu mövzusu, ordunun yaranması, formalaşması, gənclərin vətənpərvərlik ruhunda tərbiyə olunması həyatımızın əsas mövzularından biri olmalıdır. Məhz bugün ölkəmizdə vətənpərvərlik mövzusu doğrudan da həyatımızın əsas mövzusudur. Və Müdafiə Nazirliyi kim ki bu mövzuya müraciət edir, təşəbbüslər irəli sürür, layihələr reallaşdırmaq istəyir, Müdafiə Nazirliyi dəstək olur. Layihə iştirakçıları mükafatsız qalmadılar. Verilən tapşırıqları düzgün yerinə yetirən könüllülər təşkilatçı qurumlar tərəfindən mükafatlandırıldı. Gədəbəydə əskər kimi iştirak elədim və çox xoşuma gəldiyi üçün təzim bir də qeydiyyatdan keçdim və bu səfər Beyləqanda iştirak eləyəndə qrup kapitan kimi iştirak elədim. Və Gədəbəydə öyrəndiklərimi burada daha zənginləşdirdim. Düşərgədə biz əskərlərimizin həyat tərzi ilə tanış olduq. Onların gördüyü fəaliyyətləri, Azərbaycan ordusunun gücünü gördük və biz buna bir daha əmin olduq ki, Azərbaycan ordusu istənilən an, istənilən vaxt döyüşə hazırdır. Onlar hərbiyə hərbi vətənpərvərlik düşərgəsi çərçivəsində burada verilən tapşırıqları fərdi yerinə yetirməklə yanaşı həm də komanda işini öyrəndilər. Asan könüllüləri artıq 4-cü dəfədir ki, gəncləri bu cür düşərgəyə toplayıb, hərbi bacarıq və vərdişlərə yələnmələrinə dəstək verir. Belə mühüm layihə isə Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin media tərəfdaşlığı ilə reallaşır. Günel Feyzullayeva, Elbrus Musayev, xəbərlər.